Salam əziz xanımlar. Bugün də Qadınlar Klubu İmidia TV-mizdə hər birinizi xoş gördük. Yenə də çox gözəl bir xanım qonağım var. Hansı ki peşəkar həkimdir. İstəyirəm ki artıq kameralarımızı ona tərəf tuşlayaq, mən özümü təqdim edeyim. Həkim, radioloq, kosmetoloq Günay xanım. Bəli. Günay xanım, necəsiz? Çox sağ olun. Şad oldum tanıdığıma sizləri. Mən də çox şad oldum. Və bu aparatın yanında əbəs yeri dayanmamışam. Bəli. Bugün məhz bu aparatın xanımların üzərində yaratdığı möcüzələrdən danışacaq. Quattro aparatı gedir məncə adı. Quattro Elosdur, bəli. Quattro Elos aparatı. Və burada həm kosmetoloji prosedurlar həyata keçirilir, həm də lazer epilyasiya, yəni ən son texnologiya olan lazer Quattro Elos aparatı ilə həyata keçirilir. Ümumiyyətlə, Quattro aparatının bugünkü faydalarından danışacaq. Hansı ki, 5 faydası var imiş. Xanımların üzərində 5 proseduru icra eləməyə imkan verir. Odur ki, peşəkarın dilindən eşidək. Sözü verim mən peşəkara ki, daha ətraflı danışsın. Deməli, bu 2019-un 2020-nin ən son Quattro Elos aparatıdır. Bu texnologiyada ən son lazer epilyasiya, yəni bu nə diod, nə də aleksandrit, nə də sapranıdır. Bu tam ütüləmə üsulu ilə olan ən son texnologiya lazer funksiyasıdır. Bunu biz bu daçikimizdən həyata keçiririk. Digəri RF liftingdir. Hansı ki, xanımlarda ən xırda olan üzdə qırışlardır və yaxud da ləkələrdir. Onları ağardır, həmçinin qırışlarımızı açır. Digəri isə 3D dəri cavanlaşma texnologiyasıdır. Bu, yəni müxtəlif yaş qruplarında olan xanımlar istifadə edə bilərlər. Bu da həmçinin həm ləkələri açır, həmçinin qırışları açır. Bundan əlavə, bu həmçinin eyni daçikin işini görür. Yəni, həm epilyasiya edir, həm də üzü cavanlaşdırır. Eyni ilə dərinin altında olan kollagenləri oyadır və yenidən dərinin karkasını təmin edir. Bundan əlavə, bizim bugün mən sizə icra edəcəyim bir funksiyasını deyəcəm. Bu da Carbo Peeling-dir, hansı ki biz bu daçikimizlə həm Carbo Peeling-i həyata keçirir kosmetoloji proseduru, həmçinin üzdə olan rəngli tatuları və qara rəngli tatuları, yəni çirnel tatuları deyirlər, onların silinməsində bizə yardımcı olur. Mənə maraqlıydı, bu aparatın minimum yaşı nə vaxtdır? Yəni, xanımlar hansı yaşdan sonra artıq bu aparata müraciət edə bilər? Bu aparatın funksiyalarına görə, məsələn, Carbo Peeling ən çox yetkinlik dövründə olan xanımlarda daha çox bizə müraciət edirlər. Çünki üzdə olan cibzələrdir, sızanaqlardır, yəni yetkinlik dövründə yaranan belə səpkilərə qarşı istifadə olunur. Həmçinin bəlli yaş qrupundan sonra, 35-40 yaşından sonra üzdə olan ləkələr, günəş ləkələri, həmçinin pil toxumaları yığılır, xırda, görsüz pil yığıntılar olur. Onların təmizlənməsində də istifadə olunur. Qara rəngdə nöqtələr, bax bunlara da istifadə olunur. Bu sırf bu o həmin o prosedur üçündür. Digər prosedurlarımız üçün, məsələn bu da həmçinin həm 25 yaş üstü olan bütün xanımlarda istifadə eləmək olar, həmçinin yaşından asılı olmayaraq bütün xanımlar müraciət edə bilərlər. 3D dəri cavanlaşma da eyni ilə həmin funksiyaları yerinə yetirir. Yəni bunlarda bəlli yaş qrupu deyil. Hər xanımın üzünün dərisinin tipinə, rənginə uyğun biz bu prosedurları yerinə yetiririk. İndividual olaraq. Lazer epilyasiya isə bu yəni bütün yaş qruplarında bizə ən xırda yaş qrupundan olan xanım qızlarımız da gəlir ki, onların tükləri çox xırda və nazik olur. Yəni o həm sarı, həm də qara rəngli tüklərə təsir göstərir. Düşünürəm ki, ağrıda ağrı heç bir ağrı olacaq və yaxud da heç olmayacaq. Heç ümumiyyətlə ağrı olmur. Bu xüsusi olaraq foto gold gelinə edilə bilər. Yəni o baxır xanımların yaşına. Heç bir ağrı və yanğı hissi olmur. Digər lazerlərdən fərqi odur ki, pigmentasiya ləkələri də əmələ gətirmir. Yaranan ləkələri əksinə olaraq götürür dərimizin üzərinə. Aha, təşəkkür edirəm. Pasientimiz artıq yerini alıb. Düşünürəm ki, vaxt itirmədən bugün bizim icra eləyəcəyimiz prosedurdan danışmaq lazımdır ki, Carbo Peeling bu, bu prosedur Carbo Peeling-dir. Belə ki, gördüyünüz kimi xanımın üzərinə xüsusi hazırlanmış maska sürtülür. Bu maska, yəni Bakının bir çox nahiyələrində eləyirlər, yəni estetik mərkəzlərdə. Bizdə fərqli olaraq xaricdən gəlinir bu maskalar və maskanın tərkibi haqqında məlumat vermək istəyirəm. Bu, ölü dənizin dibindən yığılan yoxsunlar və xüsusi təmizlənib işlənmiş kükürtlü tərkibi. Hansı ki, bu sırf siz, indi mən prosedur edilən vaxt, düzdür, xanımlar hiss edə bilməyəcək, siz hiss edəsiniz. Xüsusi iyi yaranır ki, o kükürdün iyidir və yosun iyidir. Biz lazer işıqları ilə ona təsir edərək, dərinin dərin qatlarını, yəni 4 millidən kənara çıxmır. Yəni dərin qatlar dediyimizdə 4 milliyə qədər gedir. Orada olan ləkələri və
dəri altında baş verən xoşagəlməz prosesləri oyadır. Və zamanla bu prosedur seansları, yəni minimum seans 5 dəfə olmalıdır. 5-ci seansda siz tamamilə üzünüzün təmizləndiyini hiss edəcəksiniz. Doktor, mənim özümə maraqlıdır ki, xanımın neçə yaşı var pasientimizin, hazırki pasientimizin və hansı yaş qrupu olan, məsələn, xanımlarımız müraciət edə bilər və yaxud da ki, burada da olmasa, məsələn, bəylər buna müraciət edə bilər. İndi bəylər də ola bilər ki, baxsın bizim kanalımıza, artıq düşünsünlər ki, istifadə etmək olarmı bu prosedurdan. Bəli, bəli, əlbəttə, mən dedim, 18 yaş, yəni yetkinlik dövrü xanımlarda başlayır 9-12 yaşdan sonra, bəylərimizdə bir balaca gec 11 yaşından sonra və dərdə yaranan cibcə və sızanaqları siz hər kəsin uşaq, bir uşaq yetkinlik dövründə görə bilərsiniz. O yaş dövründən belə istifadə etmək olar. Yəni bunun sərhəd qoyulmayıb yaşına və beləliklə 60 yaşına qədər olan bütün bizə müraciət edən, ondan da böyük xanımlar, yaş qrupunda olan xanımlar müraciət edib, hər kəsə tətbiq eləmək olar. Bu, dərdində baş verən proseslərə görə, yəni bəzi xanımlar səpkilərə görə, bəziləri ləkələrə görə, bəziləri də qara nöqtələrə və xırda qırışların açılmasına görə müraciət edir. O zaman xanımlarımız dəqiq qulaq asınlar bura ki, karbon pilingin bir neçə faydası var, mütləq şəkildə müraciət eləmək olar və müəyyən bir yaş qrupu da yoxdur. Artıq 18 yaşını mən belə hədd yaş kimi qeyd eləmək istəyirəm. 18 yaşını keçən xanımlar Günel xanımı müraciət edə bilər rahatlıqla. Hazırda pasientimizi soruşmaq istəyirəm ki, əhvalı necədir? Çox yaxşı, özünüzü rahat hiss edirsiniz. Neçə yaşınız var? 22. Ay, maşallah. Bəli. O zaman biz artıq prosedurumuza keçid alaq. Bəli. Mən özüm də maraqla izləyim siz xanımların gözündən. Baxaq görək nə baş verir, nəticəsi necə olacaq. Dəyərli xanımlar, indi Quattro Elos'un digər bir funksiyası haqqında deyilməsi, bu lazer epilyasiyasıdır. Baxın, bax, bu xüsusi buzluqlu başlığı var. Bunun nəticəsində xanımlar heç bir ağrı hiss etmirlər. Xanımdan hal-hazırda soruşurum. Ağrı var? Yox. Dəridə soyuqluq hiss edirsiniz. Bu bir növ ütüləmə sisteminə bağlıdır. Belə ki, lazer ən yüksək, yəni lazerdir burada. Nanometri ən yuxarı olan lazer epilyasiya növüdür və həm sarı, həm də qara tükləri dibindən məhv edir. Xanımımız sarışın xanımdır. Görürsünüz, əlində olan xırda tükləri belə bir dəfəlik məhv edə bilər. 2-3 seansdan sonra tüklər təmiz terminal vəziyyətə keçir və bitmir həmin nahiyələrdə. Bu da nəticə. Aydan xanım dinlən işləyir. Aydan xanım, necəsiz? Özünüzü necə hiss edirsiniz bu prosedurdan sonra? Təmizlənmiş şəkildə. Bəs ağrı hiss olundu. İndi yəqin ki, ekran başında əyləşən xanımlarımıza ən maraqlı məqam bu olacaq ki, ağrı oldu mu? Yox, heç bir ağrı olmadı. Sadəcə toxunma hissi. Yəni ki, aparat izlədi. Hər halda bu olmalıdır. Yəni orada. Bir də ki, həkimimiz qeyd eləmişdi ki, xüsusi kükürdüyü verəcək. Bəli. Mən bu iyi hiss eləyirdim. Bəli. Sizi narahat eləmirdi əsas. Mən narahat eləmirdi. Mənə xoş idi. Həmişə gözəllikdə. Odur ki, əziz xanımlar, əziz İmedia TV-nin daimi izləyiciləri, bizim xanımlarımız, əminliklə həkimimizə müraciət edə bilərsiniz. Aydan xanım dilindən də hər şeyi eşitdiniz.
Məncə nəticə çox ürək açandı və məqam yetişdi sağ olaşmağa. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə qədər.